gözəl qafiyə getirib balıqçı kamran Balıqçının gəlir yeri tordan ibarətdir Çıxış yeri, ümid yeri oradan ibarətdir Balıqçının gəlir yeri tordan ibarətdir Çıxış yeri, ümid yeri oradan ibarətdir Çıxış yolu, ümid yeri oradan ibarətdir Rəşad gedir bunlar yedən yollara davamda Yuxar bizdə meyxana da var gözəl muğamda Dağlı toyu əli bəgəm spordan ibarətdir Dağlı toyu əli bəgəm spordan ibarətdir Balıqçının gəlir yeri tordan ibarətdir Çıxış yolu ümin yeri oradan ibarətdir Olandan sonra onsuz sözüm oynardı Bir fərid hər yerdə deyir gələcəyi parlardı Güyəşimının gələcəyi fosfordan ibarətdi Güyəşimının gələcəyi fosfordan ibarətdi Balıqçının gəlir yeri tordan ibarətdi Meyxanamız bax belə surətdi gedir şair Şair odur sözləri hikmətdi gedir şair Dağlı toyu gör necə ləzzətdi gedir şair Əstəyir düz davadan, spordan ibarətdir Əstəyir düz davadan, spordan ibarətdir Balıqçının gəlir yeri tordan ibarətdir Qarniyyəsin sınaqlara ayıq sayıq gəlmir Meydana mən gəlməsəm əla yaraşıq gəlmir Balıqçı qardaşlarımız çoxdur, balıq gəlmir Ucuna bir yumurta pomidordan ibarətdir Ucuna bir yumurta pomidordan ibarətdir Balıqçının gəlir yeri tordan ibarətdir Ayağa gəlib çatmır Şairləri göndərirəm sınağa gəlib çatmır Hər nə deyirsinizsə bugün qulağa gəlib çatmır Ləkbatanlı Meyxanovuz xordan ibarətdir Ləkbatanlı Meyxanovuz xordan ibarətdir Balıqçının ümid yeri tordan ibarətdir Ləkbatanlının təbi də, söhbəti də birdir Bilənlər hər kəs tanıyır ki, necə şairdir Sən olsun da Meyxananın ləzzətli şagirdir Axırda qiymətin direktordan ibarətdir Axırda qiymətin direktordan ibarətdir Sən dedi gün meyxanalar ox kimi batmayacaq Şair odur sözünü deyib sənətdə yatmayacaq Şair odur sözünü deyib sənətdə yatmayacaq 06-07 mənə neynəsə satmayacaq Kalenvagen 6-5 motordan ibarətdir Kalenvagen 6-5 motordan ibarətdir Balıqçının gəlir yeri tordan ibarətdir Sözü özgələr də deyir, yoxdur bərabərimiz Bizim zavanşirimiz olub, ağaçəri mənvərimiz Yasamalın hər məhəlləsi bir bordan ibarətdir Yasamalın hər məhəlləsi bir bordan ibarətdir Balıqçının gəlir yeri tordan ibarətdir Əl üst danışan qiymətini qazanmalıdır düzlə Ay biri 50 ilə gedir, o birisi də 100-lə Mən bu qələm vageni də kesə bilərəm sözlə Baxma ki, qulşiteri xorxum Bu şeyleri korfordan ibarətdir Balıqçının gəlir yeri oradan ibarətdir Çıxış yolu ümid yeri oradan ibarətdir Var köhnə, alnı da sivit Alnı sivit, noy televizordan ibarət Alnı sivit, noy televizordan ibarətdir Bu qalbə Orxan dedi, meyxanalar zordur Sən ona sivit, noy demisən, rəngi demək zordur Adam var ki, deyəndə hərdən sözü paftordur Adam da var həyatı paftordan ibarətdir Adam da var həyatı paftordan ibarətdir Balıqçının gəlir yeri tordan ibarətdir Çıxış yolu ümid yeri
gəlir oradan ibarətdir. Və şairə meydanda deyirlər ki, balam yatma, gəl bu qədər samahati sözündən anlatma. Söz deyinə, sözün xiridarını fırlatma, bunlar elə bil ventiliyat oradan ibarətdir. Başa salarıq yaltağı qaytarsın, lazım olsa başa salarıq yaltağı qayransın. Yeri gələndə əmr edər bayrağı qaytarsın, ermənilər istəyir ki torpağı qaytarsın. Prosta ki urus görba yordan ibarətdir, prosta ki urus görba yordan ibarətdir. Zəmanəni təsbir elə oyun qurub nətdi, zəmanənin dərdi qəmlə səbr elə meşətdi. Ot kökü üstündə bitər mərdin oğlu mərddi, ot kökü üstündə bitər mərdin oğlu mərddi. Nankör oğlanın tümü nankördan ibarətdi, nankör oğlanın tümü nankördan ibarətdi. Yaxşı deyin, hamı da sağlıq bağıraq vursun, Orxan sənə sözü ilə nərdən şafalar vursun. Ermənin işi budur ki, qadın uşaq vursun, elə onların kişiliyi terrordan ibarətdi, elə onların kişiliyi terrordan ibarətdi. Balıqçının gəlir yeri tordan ibarətdi. Ermənidə zərrə qədər mənəviyyat yoxdur, harda rəşal yoxdursa orada şeiriyyat yoxdur. Nə əbədi dünya, nə də ki əbədi həyat yoxdur. Səhnədir gəl getdi, aktyordan ibarətdir. Səhnədir gəl getdi, aktyordan ibarətdir. Balıqçının gəlir yeri tordan ibarətdir. Sözün yoxdur şair gedib daş daşı kariyerdə, sözün xiridarlarından söz sataq alıverdə. Bilezərinin siftafor qoyulmayıb heç yerdə, mələ var ki söz siftafordan ibarətdir, mələ var ki söz siftafordan ibarətdir. Balıqçının gəlir yeri tordan ibarətdir. Oradan ibarətdir.